57 ay bundan əvvəl yaradılmış, Gürcüstanda yaşayan İranlılar üçün olan bu jurnalın tirajı 4 qat artıb. Jurnal yerli mədəniyyəti və ənənələri izah edir, yeni biznes açmaq üçün tövsiyələr verərək İranlılara Gürcüstana köçməyə kömək edir. Jurnalın sahibi deyir ki, bir çox İranlı İrandakı şiddətli inflasiyaya dözməyib bura köçür. Bir çox adamın dediyinə görə, Qərbin İranın güman edilən nüvə silahları proqramına qarşı sanksiyalarına görə iqtisadiyyat zərər çəkir. Həm yaxınlığa, həm də İranlılar üçün viza lazımı olmadığına görə, bəziləri üçün Gürcüstan populyar seçimdir. Gürcüstana sərmayə yatırmaq istəyən İranlılar var. Çünki onlar üçün Gürcüstan biznes mərkəzidir. Gürcüstanda iqtisadiyyat inkişaf edir. Oyuncaq istehsalçısı Babək burada biznes açmaq istəyən çoxsaylı İranlılardan biridir. Məsləhət üçün bu mərkəzə gəlib. Onlar deyirlər ki, gündə 15-ədək İranlı Gürcüstanda şirkət açmaqda kömək üçün onlara müraciət edir. Gürcüstan regionda ən qərbi, biznes üçün ən rahat ölkə sayılır. İranda biznes açmaq artıq mümkün deyil, o deyir. Çünki valyutanın qiyməti getdikcə azalır. Bugün biz nəyəsə alırıq və İrana göndəririk və həmin gün dolların qiyməti qalxır və biz pul itiririk. Gürcüstan İran imperiyasının bir hissəsi olub. Bunu binalarda hələ də görmək olar. Ona görə bir çox İranlı deyir ki, özünü tez bir zamanda öz vətənində hiss edir. Bir çox adam İranı təqib olunduqlarına görə tərk edir. Məsələn, bu evangelist xristianlar qrupu. Bugün Tbilisidə etdikləri kimi, fars dilinə tərcümə edilmiş Bibliyanı küçələrdə paylamaq İranda mümkün deyil, qrupun xətibi deyir. O iddia edir ki, bunu etmək istəyəndə 40 gün bir adamlıq kamerada saxlanılıb və polis tərəfindən döyülüb. Müsəlman olub dinini xristianlığa dəyişmisənsə, İranda hökumət çoxlu problemlər yarada bilər. Asanlıqla həbsxanaya düşə bilərsən. Yeni gələnlər üçün iş tapmaq çətindir. Gürcüstanda işsizlik səviyyəsi yüksəkdir. Amma heç olmasa nəhayət ki, onlar dillərini və fikirlərini azad ifadə biləcək yer tapıblar.